Hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Mən bugün salat hazırlayacağam. İstədim sizinlə də bölüşüm. Öncədən manqalda bişmiş badımcan pişirdim. Bir də ki, pişirməyi çəkmədim ki, öncədən sizin vaxtınızı almayım. Ekrana gördüyünüz kimi 2 yaşıl acı biber, 1 şirin biber, 3 ədəd pomidor, 2 diş sarımsa, 2 orta boy soğan, kəröz, 1 dəstə və duz. Bunlardan istifadə edəcəm. İndi isə badımcanların qabığını soyuram. Gördüyünüz kimi mən badımcandan başqa heç bir tərəvəz pişmiş halda deyil. Çox ləzzətli, çox dadlı salat hazırlanır. İstəyənlər yoxlayıb baxa bilərlər, çox dadlı olur. Közdə pişən badımcanı öz ləzzəti olur. Yaxşıca soyub doğrayacaq. Əziz izləyicilərim, kanalıma abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Çox gözəl pişib, yumuşaq. Manqalda pişirə bilməyənlər sobada da eləyə bilərlər. Soğanı doğrayırıq.
İstəyənlər kırmızı soğan da əlavə edə bilərlər. Çox ləzzətli olur sarımsaqlı. Acı biber. Çox acı olarsa bir ədəd də əlavə etmək olar. Zövqə görədir. İndi isə şirin biberi doğruyuruq. İndi isə pomidoru. Soymuruq. Pomidoru da kub şəklində. Yaxşıca doğrayırıq. Göğərtini də doğruyuruq. Tuzunu da əlavə edib. Yaxşıca qarışdırırım. Çox ləzzətli, çox dadlı bir salata alınır. İstəyərim ki, sizlər də yoxlayıb dadına baxasınız.
Əziz izləyicilərim, kanalıma abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Artıq bizim salatımız hazırdır. Mən indi servis edəcəyəm. Mən 4 nəfərliyi hazırlamışam. Göz haqqınızı halal edin. Kanalıma abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, kanal paylaşdığım videolardan xəbərdar olasınız. Sağ olun.